Azərbaycanın iPad'dəki yeganə jurnalı olan Dəvət jurnalının may buraxılışında oxuyacaqsınız. 92 yaşlı Belçikalı nənə İslamı qəbul etdi. Min bir dərdin dərmanı olan meyvələr hansılardır? Mayasında insan olan xurma ağacı haqqında bilmədiklərimiz. Xristianlıqdan bütpərəsliyə, bütpərəslikdən İslam'a keçən Avropalı, 10 mindən çox insanın müsəlman olmasına səbəb olan Alman. Yaxşıların yaxşısı nələrdir? Özlərini ağıllı hesab edən ateistlərə cavab. Məkkənin xaricində İslam dəvəti. Vaxtı öldürmək yox, diriltmək lazımdır. Peyğəmbər xanımlarının xəyanəti. Malı ilə dinini və canını qurtaran Peyğəmbərin səhabəsi kimdir? Kiminsə xatirinə Allahdan nəsə istəmək olarmı? Günahlarımız necə bağışlanır? Namaz qılarkən möhürdən istifadə etməliyikmi? Bu və daha maraqlı yazılarla tanış olmaq üçün Dəvət jurnalının may sayını əldə etməyə tələsin. Abunə yazılmaq üçün zəng edin. İstədiyiniz yerə çatdıraq. 012 564 63 45